Bakıda bıçaqlanma ilə nəticələnən kütləvi dava baş verib. Hadisə Xəzər rayonunda qeydə alınıb. Belə ki, Xəzər rayonu Buzovna qəsəbəsi Lermontov küçəsində bir neçə nəfər arasında mübahisə yaranıb. Mübahisə dava ilə nəticələnib. Dava zamanı 45 yaşlı Elnarə Mirağa qızı Seyidova, 29 yaşlı Elnur Rəşidoğlu Məmmədov və 24 yaşlı Fikrət Qüdrətoğlu Bağırov bıçaqlanıblar. Yaralılar təcili tibbi yardım maşınları vasitəsilə xəstəxanalara yerləşdiriliblər. Müayinə zamanı onların hər üçünün bədənində çoxsaylı kəsilmiş, deşilmiş yaralar aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.